Azərbaycanın Avropada rolu getdikcə artır. Yeni geopolitik dəyişikliklər fonunda bu rol daha da artacaq. ADA Universitetində orta dəhliz boyunca geosiyasət, təhlükəsizlik və iqtisadiyyat mövzusunda keçirilən beynəlxalq konfransa qatılan ekspertlər tədbirlə bağlı reala danışıblar. Onların fikrincə, konfransın əsas mövzusu olan orta dəhlizlə bağlı qarşıda böyük tapşırıqlar var. Düşünürəm ki, ilk növbədə Azərbaycanla İtaliya arasında çox mühüm əhəmiyyət kəsb edən strateji əməkdaşlıq var. Biz bu ilin sentyabr ayında Prezident İlham Əliyevi İtaliyada keçirilən iqtisadi forma dəvət etmişik və bu bizim üçün böyük şərəf idi. Onun çıxışı əsasən iki tərəfli əlaqələri və enerji məsələlərini əhatə edirdi. Prezident həmçinin təhsil mövzusunda da danışdı. Ölkənin inkişafı üçün uşaqlar arasında təhsil sahəsində artan rəqabət mühüm əhəmiyyət daşıyır. Bu baxımdan Azərbaycanla İtaliya universitetləri arasında əldə olunan razılaşma vaxtında atılan addım idi. Azərbaycanın Avropada rolu getdikcə artır. Biz hazırda yeni geopolitik dəyişikliklərin şahidi oluruq. Bütün bu baş verənlər fonunda Azərbaycanın rolu daha da artacaq. Bu rol təkcə enerji sahəsi ilə bağlı deyil. Bu həmçinin bugünkü konfransın adını təşkil edən orta dəhlizlə bağlıdır. Qarşıda böyük tapşırıqlar dayanır. Çünki bu dəhliz müxtəlif ölkələrin qarşılıqlı razılığını tələb edir. Prezident İlham Əliyev Qarabağdakı sülh prosesi ilə bağlı danışdı. O, bu mövzuda nəticənin əldə olunacağı ilə bağlı olduqca ümidlidir. Biz həmçinin regiona fayda verəcək bir sıra təşəbbüslərlə tanış olduq. Tədbirdə ticarətlə bağlı mövzular və enerjinin Gürcüstan vasitəsilə Avropaya ötürülməsi də müzakirə olundu. Burada əsas məsələ Azərbaycanla Avropa İttifaqı arasında strateji əməkdaşlığın inkişafıdır. Konfrans çox yaxşı və maraqlı idi. Əsas diqqət çəkən nöqtə isə beynəlxalq səviyyədə inkişafda olan Azərbaycanın regiondakı rolu idi. Ölkənin oynadığı iqtisadi rol gələcəkdə daha da artacaq. Düşünürəm ki, dəyişən dünyada Azərbaycanın bir neçə il ərzindəki uğurlu yüksəlişi olduqca böyük inqilabdır. Qeyd edək ki, tədbir iştirakçıları arasında Amerika Birləşmiş Ştatları, Belçika, Böyük Britaniya, İsrail, İsveçrə, Türkiyədən də olmaqla 16 ölkənin aparıcı beyin mərkəzlərinin rəhbərləri və nümayəndələri yer alıb.